Salam əziz şagirdlərimiz, hər vaxtınız xeyir olsun. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin müəllimi Solmaz Rəhimova. Sizlərə 26 sentyabr tarixində kursumuz tərəfindən keçirilmiş sınaq imtahanında istifadə olunmuş Azərbaycan dili suallarını izah edəcəyəm. Gəlin suallara baxaq. 1-ci sual. Tərkibində feilin təsriflənməyən forması işlənmiş cümləni seçin. Feilin təsriflənməyən formaları hansılardır? Məsdar, feil sifət və feili bağlama. Bu uşaqları bu uşaqların gələcəyi bizim əlimizdədir. Bu uşaqların gələcəyi bizim əlimizdədir cümləsində feilin təsriflənməyən forması, yəni məsəl, feil sifət, feili bağlama yoxdur. Qardaşım dünən səhər gəlib Burda da yoxdur. Sənədlər sabah səhər komissarlığa təhvil verilməlidir. O çox cüləyən adamdır. Aha, bunlarda yoxdur. Cüləyən adamdır. Baxın, burda cüləyən fel isifət deyil ha, sifətdir. Gülmək sözün köküdür. Əyyən sifət düzəldən şəkilçisidir. Kəsilən qurbanları kəsiblərə payladılar. Baxın, kəsilən burda ən Feli sifətin şəkilçisidir. Demək bu cümlədə felin təsriflənməyən forması, yəni feli sifət işlənmişdir. Cavab D variantı. Hansı cümlədə işlənmiş ilə lalə bağlayıcıdır? Aha, əgər cümlədə iləni və ilə əvəz edə bililirsə, demək ki, bağlayıcıdır. İndi baxaq. İti bıçaqla ət daha rahat kəsilər. İti bıçaq ilə, demək burada laanı vənin əvəzləyə bilmirik, qoşmadır. Nə ilə? bıçaq ilə. Bir qələmlə ana yurdu ikiyə böldülər. Nə ilə? qələm ilə. Burada da qoşmadır. Mən bu torpaqlarda qürurla gəzəcəm. Necə? Nə tərzdə? Qürurla. Burada ləzzət düzəldən şəkildirsə, bir tərəfdə əli silahlı əsgərlər dayanmışdır. Burada yoxdur. Nalbənd muxtar mağazasına tacir ləvəzi gəldi. Nalbənd muxtar mağazasına təcir və vəzir gəldi baxın burdakı ləni vən əvəzdə bildim demək ki bağlayıcıdır e variantı mürəkkəb adlardan birinin yazılışı səhvdir azadlıq meydanı baxın meydan sözündə m hərfi kiçik hərflə yazılmalı idi m hərfi kiçiklə yazılmalı idi ona görə cavab olacaq a variantı hacı qara fətəli xan əlibəyli çəndil səməd vurğun küçəsi bunlar isə doğru yazılmışdır Aha, daha sonra baxaq 4-cü suala. Söz birləşmələrini seçin. Demək, söz birləşmələri ən azı 2 müstəqil mənalı sözdən ibarət olur. Ən azı 2 sözdən ibarət olur və 2 iki sözün ikisi də mütləq əsas nitq hissəsi olmalıdır. Sözlərdən biri köməkçi nitq hissəsi olarsa, bu artıq söz birləşməsi sayılmayacaq. Məktəbə qədər, baxın, ən azı 2 söz var, amma sözlərdən biri yönlü halı artırılmış ə, qoşmadır. Keməkçi nitq hissəsidir. Artıq bu söz birləşməsi sayılmır. Əli silahlı iki sözdür, ikisi əsas nitq hissəsində söz birləşməsidir. Enli kürək ə, bu söz birləşməsi deyil. Təmiz hava söz birləşməsidir. Nizami Gəncəvi isə mürəkkəb addır. Demək 2 4 əli silahlı, təmiz hava bunlar oldu söz birləşməsi. 5 olmadı. Nizami Gəncəvi mürəkkəb addır. Ən lükrəc mürəkkəb sözdür. Məktəbə qədərdir. 2 sözdən biri kömətin qısası olduğu üçün söz birləşməsi deyil. 5-ci sual Aslı tərəfi düzəltmə sifətlə ifadə olunmuş yanaşma ilə əlaqəli söz birləşməsini tapın. Aslı tərəf birinci tərəfdir. İndi görək birinci tərəfdə düzəltmə sifət hansındadır? Yaxşıların yaxşısı yaxşı sifətdir, amma sadədir. Yaxşılıq etmək yaxşılıq ismidir. Yəni dedik ki, aslı tərəf birinci sözdür axı. Yun şal yunun nəyən yun yun ismindir. Bəxtdən danışmaq necə? Təzə bəxtdən. Baxın, bəxtdən hərəkətə aidddir. Ona görə sifət deyil, zərfdir. Kütləvi hərəkət, necə hərəkət? Kütləvi. Demək, aslı tərəf kütləvi sözüdür, hərəkət sözü əsas tərəfdir. Hərəkət demək oldu əsas, kütləvi oldu asılı. Və aslı də düzəltmə sifətlə ifadə olunub, kütlədən kütləvi yaranıb. Cavab olacaq B variantı. Hansı frazeoloji birləşmələr sinonimdir? Baxaq. Ürəyə getmək, ürəyi yanmaq, çönlünə almaq, çönül vermək, qanı qaralmaq, əldən düşmək, əl tutmaq, əl açmaq. Burada sinonimi yoxdur. Çefinə dəymək, çönlünə toxulmaq. Baxın, bunlar frazeoloji sinonimi cavab C variantındadır. Qeyri-müəyyən miqdar sayı hansı cümlədə işlənmişdir? Qəsəbədə yeni bir beşmərtəbəli bina tikildi. Burada yoxdur. Bacım bu il 8-ci sinifə keçdi. 8-ci Sırsaydı, çox bilib az danışmaq igirin ləngcəlidir. Baxın, çox, az bunlar hərəkətə aid olduğu üçün zərfdir. Bir buğda əkməsən, min buğda bitməsən, bir, min bunlar müəyyən miqdar sayıdır. Torpağa bir az gübrə səptilər, nə qədər, Baxın, bir az. Baxın, buradakı bir az qeylməyə el miqdar sayıdır. Özündən sonra da isim işlənmişdir. Cavab E variantıdır. İsmi birləşmələri seçin. Aha, demək, ismi birləşmələr var, bir də feili birləşmələr var. Əgər əsas tərəf, yəni ikinci söz məsdər, feili sifət, feili bağlamadan ifadə olunarsa, demək, əsas tərəf, yəni ikinci tərəf məsdər, feili sifət, feili bağlama ilə ifadə olunarsa, bu olacaq feili birləşmə. Yox, digər nisbətlərlə ilə, yəni isimlər, saylan, ifadə olunarsa, bu zaman ismi birləşmə olacaq. Baxın, sonuncu dəqiqə İkinci tərəf təqiqə ismi ilə ifadə olunub da, ismi birləşmədir. Dörddə naxışlı xalçalar ikinci tərəf xalça ismi ilə ifadə olunub, ismi birləşmədir. Deməli, sonuncu dəqiqəyə naxışlı xalçalar bular ismi birləşmədir. Tamaşa etmək feili birləşmədir, çünki ikinci tərəf etmək məsəliyi ilə ifadə olunub. Yoldan qaydanda feili birləşmədir, çünki ikinci tərəf qaydanda feili bağlamandan ifadə olunub. Şagirdin oxumağı feli birləşmədir çünki ikinci tərəf oxumaq məsdəri ilə ifadə olunub. Cavab oldu 1, 4B variantı. Cümlə haqqında verilmiş fikirlərdən biri səhvdir. Cümlə bitmiş ə fikri ifadə edir. Bəli, doğrudur. Cümlə bir sözdən ibarət ola bilər. Bəli, doğrudur. Məsələn, gecədir, səhərdir, axşamdır və s. Cümlənin qrammatik əsası olur. Bəli, mübtəda-xəbərdir cümlənin qrammatik əsası. Quruluşuna görə cümlələr sadə və mürəkkəb olur. Bəli, bu da doğru fikirdir. Baş üzvlərin iştirakından görə cümlələr müxtəssə və geniş olur. İkinci dərəcəli üzvlərin iştirakına görə cümlələr müxtəsər və geniş olur. Aha. E, demək, cümlədə yalnız və yalnız mübtəda və xəbər varsa, cümlə müxtəsər cümlədir. Yəni cümlədə yalnız baş üzvlər varsa, cümlə müxtəsər cümlədir. Amma cümlədə Ə baş üzüvlərlə yanaşım. İkinci dərəcəli üzüvlərdən hər hansı biri olarsa, ikisi olarsa və ya xoş hər üçü olarsa, bu artıq geniş cümlə olmuş olacaq. Baş üzüvlərimiz mübtəda xəbərdir, ikinci dərəcəli üzüvlərimiz isə təyin tamamlıq zərflikdir. Deməli cavab olacaq D variantı. Burada baş üzüvlər yox, ikinci dərəcəli üzüvlərin iştirakına görə cümlələr müxtəsər və geniş olur. Bel olmalı idi. Cavab oldu D variantı. Çoxmənalı sözlərin çağrışməsini göstərin. Çoxmənalı sözlə nəyə deyilir? Dəyiliş yazılış eynidir, mənalar fərqlidir. İlkin məna həqiqidir, qalan mənalar isə məcazidir. İndi baxaq. Ürək gül, baş göz, elin maşın palıd, balıq, gözcü, eynək, başgöz. Baxın, bunlar çox mənalı sözlədir. Baş insanın başı həqiqi mənadadır. Cəndin başı, stolun başı məcazi mənadadır. Göz insanın gözü həqiqi mənadadır. Şkafın gözü məcazi mənadadır. Cavab oldu B variantı. Mürəkkəb isimləri seçin qaçaqaç dönə-dönə dönə-dönə feili bağlamadır dönmək sözün köküdür ə-ə feili bağlamanın şəkilçisidir donluq yetərsə baxın donluq düzəltmədir dondan donluq yaranıb üzbə-üz əməkdaş əməkdaş Düzəltmədir. Əmək sözün köküdür, daş şəkilçisidir. Culdan hüquqşünası. Bunlar da düzəltmədir. Hüquq sözün köküdür, şünas şəkilçisidir. Cül sözün köküdür, dan şəkilçisidir. Ağsu, qaraciyər. Baxın, ağsu ağ və su sözlərinin birləşməsindən, qaraciyər isə qara və cilə sözlərinin birləşməsindən yaranıb və bunlar mürəkkəb isimlərdir. Cavab E variantı. Ahenc qanunu pozulmayan cərgəni göstərin. Ahenc qanunu nəyə deyildir? Sözdə yalnız incə səhətlər varsa, söz ahenc qanununa tabedir. Sözdə yalnız qalın səhətlər varsa, söz ahenc qanununa tabedir. Sözdə həm qalın, həm də incə sait varsa, söz artıq ahenc qanununa tabe deyil. Baxaq. Ağsız kütbəyin ağsızda ancaq qalın səhətlər var. Baxın a, ı kütbəində də ancaq incə saatlər var. Ü, e, e. demək ki, burada ahənc qanunu pozulmuyor. Cavab belə A variantıdır. Tənha əkiz. Burada həm qalın var, həm incə var. Tənhada ahənc qanunu pozulub. Stəkanda pozulub. Çinovda da pozulub. Elektor to da pozulub, yəni həm qalın vərl həm incə var, amma ağızsızla kütbəyində ağızsızda yalnız qalın, da kütbəndə yalnız incədir. Ona görə bularda ahəng qanunu pozulmayıb. Cavab A variantı. Hansı sözdə uzanan sait var? Abunə. Baxın, burada u səyiti uzanır. Cavab A variantıdır. Taxta, yuva, qarış, qurulğan. Bunlarda isə uzanma yoxdur. Azaltma dərəcəli sifətlərdən biri morfoloji yolla yaranmışdır. Sifətin dərəcələri morfoloji üsulla yaranır və sintaktik üsulla yaranan morfoloji üsulla yaranma şəkilçilərlə yaranma deməkdir. Baxın, qorxaq bu adət edisdir. Kəmşirin sintaktik üsulla yaranıb, burada kəm sözüdür. Sarı təhər təhər sintaktik üsulla yaranıb. Sonra düm qara bu çağıltma dərəcəsindədir. Dəli sov isə morfoloji üsulla e, yaranıb, azaltma dərəcəsindədir. Dəli sözün köküdür, sovdan e, azaltma dərəcəsini şəkilçisidir. Demək, azaltma dərəcəsi sifətdir. Dəli sov və morfoloji üsulla, yəni şəkilçi vasitəsilə yaranmışdır. Cavab D variantıdır. Cümlənin ən müstəqil üzvü hansıdır? Demək, e, mübtəda cümlənin ən müstəqil üzvüdür. Heç bir cümlə üzvündən asılılığı yoxdur. D variantı. Biz səni çoxdan görmürdük cümləsində hansı cümlə üzvü iştirak etməyib? Nə dedik? Görmürdük. Görmürdük xəbər var. Kim görmürdü? Biz, mübtəda var. Kimi görmürdü? Səni, tamamlıq var. Nə zamandan görmürdük? Çoxdan, zərflik var, amma təyin yoxdur. B variantı. Bir cümlənin müstəqil üzvü ola bilməz. Can ə sarı necə məsələn sarı rəngi sarmaq feili bir seçimişlənə bilər. Sonra düz ə düzmək feili çöldüz mənasındadır. Can sarı, bir düz. Bunlar cümlənin müstəqil üzvü kimi ola bilirlər. Ya ya isə ə, müstəqil cümlə üzvü kimi işlənə bilmir. E variantı. Kitab oxumaqdan gözləri zəifləmişdir cümləsindəki zəifliyin məna növünü müəyyənləşdirin. Baxın, kitab oxuduğu üçün gözləri zəifləmişdi fəli sifət üstəgəl 3-ün olanda oxuduğu üçün fəli sifət üstəgəl 3-ün səbəb zərfliyidir cavab olacaq C variantı. Daha sonra ikinci növ tənis söz birləşməsini tapın. Demək, biz bilirik ki, ikinci növ tənis söz birləşməsinin birinci tərəfi qeyri-müəyyən yiyəlik halda olur, ikinci tərəfi isə mənsubiyyət şəkilçisi qəbul edir. Uşaqların arzusu. Birinci tərəfdə yiyəlik hal şəkilçisi var, ikinci tərəfdə mənsubiyyət şəkilçisi bu 3 3-cü növ təyni söz birləşməsidir. Yam yaşıl otlar hər c tərəfdə hər hansı bir şəkilçi olmadığı üçün bu 1-ci növ təyni söz birləşməsidir. Sinifimizin əlaçıları dənizin dərinliyi. Bunlarda da 1-ci tərəf müəyyən yiyəlik haldadır, ikinci səf mənsübə şəkilçi qabiliyyəti üçün 3-cü növ təyni söz birləşmələridir. Qarabağ qazisi. Baxın, 1-ci səfdə şəkilçi yoxdur, 2-ci səfdə mənsübə şəkilçisi var və biz bunu müəyyən yiyəlik hala çevirə bilərik. Qarabağın qazisi. Demək İkinci səf qeymiyyən yiyəlik haldadır. İkinci səf məsuliyyət şəkilçisi qəbul edib və ikinci növ təyin söz birləşməsidir. Cavab C variantı. Hansı birləşmədə yalnız idarə əlaqəsi var? Yurdumun ər oğulları. Baxın, yurdumun oğulları üçüncü növ təyin söz birləşməsidir. Arasına ər sözü də daxil olub. Üçüncü növ təyin söz birləşmələri arasında idarə və uzlaşma əlaqəsi olur. Burada uzlaşma da var. Vaqifin türbəsi üçüncü növ təyin söz birləşməsidir. Uzlaşma və idarə əlaqəsi var. Göy gürultusu səfqəilməyən yiyəlik haldadır. İkinci səf mənsübə şəkilçisi qəbul edib, ikinci növ təyini söz birləşməsidir və ə, idarə uzlaşma əlaqəsi var. Qədim kitablar hərəkət tərəfdə şəkilçi yoxdur. Burada da yanaşma əlaqəsi var. Dostumu səsləyəndə kimi dostumu. Burada isə idarə əlaqəsi var. İdarə əlaqəsinin əsas göstəricisi nədir? Hal şəkilçisidir. Çiməsəs deyəndə dostluğu, baxın, dost sözü hal şəklitsiz qəbul edib, demək ki, burada yalnız və yalnız idarə əlaqəsi vardır. Cavab B variantı.